Quba rayon icra hakimiyyətinin başçısı İlqar Mahmudov Zərqava kənd inzibati ərazi dairəsinin Asfərəsti kəndində vətəndaşların səyyar qəbulunu keçirib. Qəbulda Quba rayon polis şöbəsinin rəis müavini, rayon icra hakimiyyəti yanında ictimai şuranın sədri, rayonun bütün idarə müəssisə və təşkilatlarının rəhbərləri iştirak edib. Keçən ilin əkinli qanun keçirdiyini açıq olundu. Mənim qanunlarım həm onun kəndində qanun mənimə gəlməldi. Materiallara məlumat vermişəm. Hep yüksəri köpür, hamısı köpür sopalardır. Barış mübarəti bir məlumat verir. Peki, mən burada nə nəzərdə tutmuşuq? Dirəklərlə bağlı. Gələn üçün. Biz ümumiyyətlə işıq təsərrüfatından bağlı burada gələnlə nəzərdə tutmuşuq. Bəli, gələnlə. Yaxşı, çox sağ ol. Buyurun, əyləşin. Gündən qalmış işlərini başlandı. Xeyirli olsun. Səyyar qəbul zamanı rayon icra hakimiyyətinin başçısı tərəfindən Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə, eləcə də rayonumuzda görülmüş işlər barədə kənd sakinləri ətraflı bilgiləndirilib. Vətəndaşlar tərəfindən qaldırılan məsələlərin həlli məqsədi ilə aidiyyatı şəxslərə yerindəcə lazımi tapşırıqlar verilib. Vilayət Əkbər Elçin, Şuşalı Qafqaz TV üçün.